Omid'den sürpriz lotereya. Omid mağazalarından 60 manatlıq alışveriş et. Soyuducu, televizor, notebook, balta rüyan, kombi və 3 ədəd avtomobil qazan. Omid, daha çox alışveriş, daha çox şans. Final çayı klasik musiqi kimidir. İllər dəyişsə də dadı və keyfiyyəti dəyişmir. Final çayı, o bir klasikadır. Jasmine Park Sumqayıt layihəsi. İlkin ödəniş 10 min manat. Aylıq 328 manat. Sizin də eviniz bulvarda olsun. 070-877-7744. Salam, hər vaxtınız xeyir olsun. Son dəqiqə məlumatlarını sizinlə paylaşmaq istəyirik. Bütün ölkədə pul yağışı başladı. Toplam 40 milyon manat pul yağışı. 200 min manatlıq böyük uduş və milyonlarla digər uduş sizi gözləyir. Azərlotariya ilə şansınızı gözlətməyin. Azərlotariya. Qaracadan möhtəşəm sonbahar cehizlik kampaniyası. 60 parça yemək dəsti, 26 parça səhər yemək dəsti və 7 parça qazan dəsti ayda cəmi 24 manat 90 qəpik. 24 aylıq faizsiz kreditlə. Qaraca, paylaşacağımız çox şey var. Bolkar alış-veriş kartıdır. Bolkar hamıya gərək. Gəl bizim Bolkarla al. Bolkar taksit kartı ilə bol bol alış-veriş edin. 24 aya dək bala bala ödeyin. Hamı üçün Bolkar var. Keşbeki de unutmayaq. Supermarketiniz bazar store edərsə, inanın, 4-5 iyun tarixlərində edəcəyiniz 25 azayın və daha artıq alışverişlərdə bananın kiloqramı yalnız 99 qəpiyə. Narahatlığa əsas yoxdur. Sildicə silinən yeni Fab 5 ulduz boyaları faydasını alanlar bilər. Vətən bağım alan aldır. Gədin təyin xan çabana. Nə üçün bəs gözlərin heç gülməz? Otuz illərlə, 40 illərlə işlədiyim yeri tanıya bilmirəm. Ağlıma gəlməzdi ki, mən bu doğma sandığımız bu yeri 30 ildən sonra belə bir vəziyyətdə görəcəyik. Mən elə bir ki, qayıtdım oldum, yenə bir 6-7 yaşında üçün aldım. Tez-tez deyirəm, görən yoxudur, gerçəkdir. Bunlardan istedadlısı yox idi. Çünki bunlar təmiz fərqlənirdi. Mən ağlamdan çıxanda 30 yaşım var idi. 30 ildir mənim əlimdə oğlum, müharibə başlayandan. Əfsanə səslər yenidən doğma məkanda pərvazlandı. Ağdam və mən silsiləsindən yeni veriliş. Qarabağ bülbülləri tezliklə ATV-də. Bir balaca oyun. Burada işlər tamamilə fərqlidir. O, mənə bax. Bunu deyəndə qorxa-qorxa deyirəm ki, anam bunu desə məni öldürəcək. Abbas ağa, nə olub, şokdasan? Bir balaca çətin olacaq. Pəncərənin qabağında olur. Bədəni var, başı yoxdur. Yatıb qalmışam. Biz kinoya gedəndə, teatra gedəndə nə alırıq? Popcorn. Amma mən istəyirəm ki, siz tapasınız. İki nəfərdir, ortada işıq var. Bildimi, bu sorğudandır da. Adamın başında əkilən tərəvəz. Bir balaca oyun. 5 iyun. Saat 12-də ATV-də. Azərbaycanlı olaraq o tarixi yaşadıq. Qarabağdan pərvazlanan gənc istedadlar. Bu dəfə onlar Şuşuya üst tutdu. O gün gəlib yetişibdi. Muğam yenə də öz beşiyinə, Qarabağa qayıdır. Kəlbəcərdə bir yaşım olub mənim. Gündən günə Əkbər Əlizadənin təqdimatında sabah saat 14-də ən baxımlı kanalda. Sponsor Berga. Mərd, bəxt verilişində xoş görüşdük. Mübarizə başlayır. İştirakçıları dəvət eləyək. Eləyək. Mətbəxtdə xarici mətbəxə müraciət edəcəyik. Kir sayağı, kotlet. Əlinin duzuna güvənənlər. Gəldizdən eşən gəlmiş.
Elimizden işine gelmeseydi galip olmazdık biz. O gelene kalıptır. Baktınıza 15 değil kalıp. Mətbəx 5 iyun saat 13'de en bakımlı kanalda. Magazin dünyasının qalma-qallı proqramı 7 özəldə. Azərbaycan şov biznesi təəccüblə heç nə yoxdur. Bunlar dalaşırlar da, səhər barışırlar. Şov biznesin ən yadda qalan hadisələri. İndi Azərbaycan şovsunda bu cür hadisələr çox azdır. Yazmağa heç nə tapmıram. Səs köylü açıqlamalar. Təsəvvür edə bilmirəm ki, orada onlar bir-birinə nə dedilər. Hər kəsin gözü önündə o qalma-qalı yaratmaq. Nigar Cəmal çox böyük səhv etmişdik. Mehin Hümbətova ilə 6 iyun saat 22.30'da ən baxımlı kanalda. Verilişin baş sponsoru Berga. Xüsusi sponsor Modern Hospital Plastik Cərrahiyyə Mərkəzi. Sponsor Depavit D vitaminləri.